Neftçi Zirə oyunundakı epizodların şərhinə başlayırıq. Zirənin məşqçisi Ayxan Abbasova təşəkkürümüzü bildiririk. Bizim təklifimizi geri çevirmədi və bu oyundakı qolları o şərh eləyəcək. Başlayaq ilk qolunuza, sizin qolunuza. Bu qolda sizin komandanızın üzvləri nəyi düzgün etdilər? Yəni başlayıq, istəyirsiniz yəni hərəkətli olsun və yaxud necə? Yəni elə ilk şəkildən görsək ki, yəni bizim təmkin birə-bir Neftçinin müdafiəsi ilə qalıb və oyunun əvvəli olduğundan istər-istəməz bizim də oyunçularımız top təmkində olanda hələ cərimə meydançasından uzaqdaydılar. Amma baş məşqçinin də göstərişində yəni hər dəfə bunu vurğulayır ki, yəni qol vurmaq üçün cərimə meydançasının içərisinə daxil olmaq lazımdır. Sürətli şəkildə. Bəli, sürətli şəkildə. Bu da bilirik ki, təmkin birə-bir mübarizələrdən yəni qalib gələ bilir. Ona görə baxırıq ki, məsəl üçün sağ tərəfdən Nicat, o İqır, bir də Tato cərimə meydançasına yəni şığıyaraq gedirlər. Bax, görürük, yəni bizim hücumçumuz İqır, məsələn... İşarəliyə narat olmayayım da. Buyurun. Məsələn, Bilicini deyirlər, yaxın küncə gedir və ondan o tələb olunur. Nicat isə məsələn, arxa dirəyi orada gözləyir və Tato isə öz mövqeyində, yəni o qaydan topları gözləyir. Arxan üzrə, bəlkə səhv edirəm, yəni deməyindən, izahından belə bir başa düşdüm, bu iki oyunçu əsas diqqəti yayındırır və Tatonu boşa çıxar. Yəni, sağda da ola bilər, soldan da, yəni Nicat ya təmkində top olanda istər-istəməz bu cinah oyunçularımız arxa dirəyini bağlamaq lazımdır, yəni oradan keçməz və ilk o hücumçu ön dirəyə qaçır və yəni burada ötürmə olsaydı İqır görür ki, müdafiəçiləri qabaqlayıb. Amma təmkinin burada ötürməsini qeyd eləməliyik ki, doğrudan da Tatonu görür və Tato da ilk toxunuşla topu qapıya göndərir. Yəni komanda olaraq atılan adımlar doğrudur, elə mi? Bəli, komanda doğrudur. Burada bir şey qeyd eləmək olar ki, yəni bizim orta yarım müdafiəçilərimiz biraz görürük ki, epizoddan geciciblər. Yəni, əgər bu top rəqibə düşsəydi, yəni bizim buradakı futbolçularımız bizə əksizum alına bilərdi. Yəni, onların da ikisindən biri burada olsaydı, demək olar ki, məşqçinin dediyi taktiki düzülüş düz olardı. Onda keçək digər epizoda. Burada qol buraxdığınız epizoddur. Birinci izləyək, ardından görək nələr yaşanır. Sadiq topu götürür və burada itirdikdən sonra Ruslan Qurbanov cərimə meydançasında, yəni təbii ki, bu şansı bir hücumçu olaraq itirmir və ardından qapınıza qol vurulur. Bir sualım var. İlk bütün diqqətlər burada Sadiqədir. Amma bütün səhvlər, yəni səhvin bütün yükümü Sadiqdədir, bunu bizə izah eləməyinizi istəyərdim. Belə deyək də, futbolda səhvsiz heç kim oynamır. Düzdür, bu əgər qol buraxmışıqsa, bütün komandanın səhvidir. Amma belə deyək, səhvlərdən danışsaq, yəni top birinci cinah müdafiəçimizdədir. Şimanayevdə. Yəni, yaxşı olardı ki, məsələn, görür ki, Sadiqi də sıxırlar və burada da Diego-nu da sıxırlar. İstər-istəməz bizə pressing eləyir Neftçi komandası və bunu da biz oyundan öncə də danışmışdıq ki, yəni onlarda bu pressing yaxşı alınır və burada risk eləməyə ehtiyac yox idi. Yəni, həm də ondan əlavə geriyə pası bir dəqiqə... Yəni, deyirsiniz, cinahı dəyişə bilərdim belə? Yox, ora laf təhlükədir. İlk topu elə qəbul eləmək lazım idi ki, yəni, irəli. Yəni, burada top içsə, bu zonada. Yəni, istər-istəməz, həmi bu müdafiəçimiz də buradadır, həmi bu müdafiəçimiz də buradadır, istər-istəməz digər müdafiəçilərimiz də sığortalaya bilərdir. Amma burada istərsəmək pis pasdan sonra, yəni belə deyək, yanlış ötürmədən sonra Sadiqin də belə deyək, gecişməsi gecişdirib və sonda topu itirərək və istərsəmək bütün müdafiə xəttimiz dağınıq halda Neftçi də o imkandan istifadə edir. Sənan, icazənizlə müdaxilə edə bilərəm. Buyurun, buyurun. Yəni, burada Azərbaycan futbolunda mərkəz müdafiəçisi deyiləndə ilk ağına gələn ad Rəşad Sadıqovdur. Mən 15 ildə Rəşad Sadıqov peşəkar futbol oynayır. Mən bir dəfə görməmişəm ki, Rəşad Sadıqov arxada iki nəfəri aldatmağa cəhd eləsin.
Yəni təcrübəsizlik. Yəni məsəl üçün mən bildiyim qədərlə Sadiq Quliyev zirədə stoper mövqeyində oynayandan sonra hətta Robert Prasinečkin də diqqətini cəlb edib və gələcək millinin təlim məşq toplanışlarına onu çağırmaq fikri var idi. Əgər Prasinečki bu oyuna baxıbsa yəqin o fikrindən vaz keçəcək. Yəni məncə bu məsuliyyətsizliyin artıq ən yüksək pik formasıdır, həddidir. Yəni bir neçə variantı var. Qapçıya verə bilər. Ümumiyyətlə müdafiəçilər, mərkəz müdafiəçilərinə bu futbolun əlifbasıdır. Öyrədirlər ki, minimum risklə oynamaq lazımdır. Heç bir variantın yoxdur, topu meydandan çıxar. Çünki səni sığortalayan yoxdur, sən kimsən sığortalıysan. Daha yarım müdafiəçi topu itirsə, sən qarşılayırsan futbolçunu. Amma sən topu itirsən, artıq təkbətək, real qola gedir. Və ona görə məncə çox təəssüflənirəm. Yəni ki, cavan futbolçumuzdur, bir də ona dərs olar, bir də belə bir məsuliyyətsizlik eləmək. Çünki bu bir səhvlə bütün komandanın əziyyətini yerə vurmuş oldu. Buyur, müdaxilə etsin, buyur. Yəni, Ceyhun da düz vurğuladı. Yəni, amma futbolda, belə deyək, təcrübə öz sözünü deyir. Bilirik ki, Sadiq Quliyev də yəni, ziriyə gələndən sonra oynamağa başladı. Yəni, oyun praktikası zirədə oldu. Amma burada bu pastan, yəni geriyə pastan başladı, çox şey asıldı. Çünki bir-birlərini başa düşməliydilər, onun zəif ayağı, üstün ayağı. Və istər-istəməz top geriyə ötürülən və Sadiqin də gec çönüb qərar verməsi qolla nəticələndi. Amma belə deyək, futbolda səhv olur. Ayxan Abbasov, çempionatın əvvəlində Adil Nağıyev müdafiə mərkəzində oynayırdı, Sadiq Quliyev sağda. Son oyunlarda yerlərini dəyişdiniz. Mümkündürmü bu oyundan sonra növbəti bir dəyişmə olsun, yenə Adil mərkəzə, Sadiq də cinaha çəkilsin. Ceyhun, bir şey vurğulayarıq ki, yəni siz bir dən yaxşı qeyd elədiniz ki, Sadiqin oyunu Prasinečkinin milli komandanın məşqçisini nəzərinə nəzər yetirib. Yəni o da elə belə nəzərə gəlməyib, amma bir səhvlə futbolçunu da belə də silmək olmaz. Sadiq doğrudan da bizim mərkəz müdafiədə çox inamla çıxış eləyir və Yovanla bərabər bir-birini yaxşı başa düşürlər, amma bizim heyətə baxsaq, Adil də oynayır, Emba da oynayır, yəni o mövqeydə və çalışırıq ki, bütün futbolçulardan düzgün istifadə edir. Məncə, bu Sadiqin bu səhvi ilə onun çox üzərinə getməyir, amma onun yaxşı oyunları da olub. Məncə, gələcəkdə ən yaxşı son müdafiəçilərdən biri ola bilər. Ayxan, sənə təşəkkür edirik. Mən təşəkkür. Bundan sonra artıq bir bahisəli epizodlar gəlir. Fikrini bildirə biləcəksən, bizimlə bir gəlsən istənilən anda. Və Tahir Süleymanovu dəvət edirik bura. Zəhmət olmasa Tahir bəy gəlin və biz digər epizodlara keçid alacağıq.